Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Hollywood aktrisası Melinda Dillon 84 yaşında vəfat edib. Vigas xəbər verir ki, bu barədə Variety nəşri məlumat yayıb. Aktrisanın ailəsi bildirib ki, o yanvarın 9-unda Los Angeles'də dünyasını dəyişib. Melinda Dillon'un ölüm səbəbi açıqlanmayıb. Qeyd edək ki, Melinda Dillon bir çox filmlərdə rol alıb və Oscar mükafatına layiq görülüb.